Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan xalqı. Mən Maksud Mahmudov. Bu günləri bu xalq artisti var ya, Faiq Ağayev. Onun Facebook səhifəsində bir paylaşmaya rast gəldim. Hamımız bilirik ki, bu yaxınlarda mənim özüm ona böyük hörmətim var. Cavan oğlan var, kəramət böyüksoy. Doğrudan da haqqa ədaləti bu diktatura rejiminə qarşı çıxdı, sözünü dedi və halaldır ona. Onun o çıxışından sonra bu xalq artisti, kişi qırığı Faiq Ağayev çıxıb belə bir paylaşma paylaşıb ki, kaş bunu öyrədib efirə çıxardanlar, arada da Əli Kərimlinin bir çoxlarının adını işlədib ki, onları da polis bölmələrinə apara edilər. Üzümü buradan tuturam Faiq Ağayevə. Faiq Ağayev, bəli, sən gözəl sənətkarsan, gözəl səsin var. Xalq artistinə layiqsən. Kaş arxonda səsin kimi elə möhkəm gözəl olaydı. Ha, Petuşov, sən kimsən ki, durub bu diktatura rejimini dəstəkləyirsən? Sən belə kişisənsə, xalqın artistisən də, çıx qabağı, dinən diktatura rejim. Necə Niyam Səlami, Kamran Həsəmli xalq artistidirlər, adi bir müğənnidirlər, adi bir aparacıdırlar, çıxdılar, dedilər ki, buna dözmək olmaz. Sən də çıxdın ki, bir diktatura Əliyev rejiminə ki, bəsdir xalqa zülüm verdin. Postuz davat elə çıx gedginə. Nə vaxta kimi sən durub girənliyə eləyəcəksən Faiq Ağayev? Gəs ay adla bir şey salın da. 2004-cü il təzə ailə qurmuşdun Nigar Topçubaşına. Çıxdı, mətbuat konferansı keçirdi. Qaynanınla, Dilbər Topçubaşının bir yerdə və sənə açıq aydın pretensiya bildirdi ki, Faiq Ağayev kişiliyin missiyasını yerinə yetirə bilmir. Petişov. Sən əgər bir kişinin misiyasını yerinə yetirə bilmirsənsə, arvad alırsansa, arvad durur mətbuatda deyir ki, Faiq Ağayev kişinin misiyasını yerinə yetirə bilmirsə, sən kimsən ki, bu günləri çıxıb Facebookda paylaşma edirsən ki, vilayət eyvazı, o da sənin kimi elə padelnikündür, qeyriydə. Durub desən, niyə görə başqalarını da aparmırsan? Çünki səndə elə bir yer yoxdur. Allah Taala birinə səs verir, birinə gözəllik verir, birinə yaraşıq verir, birinə əqidə verir. Hamısını bir adama vermir, birinə səs verəndə səni kimi. Birinə kişilik, qeyrət, namus verir. Sənə səs verdi, gözəl səs verdi. Arxadan boşsan da zəifsən. Və bəsdir belə yalaq oldun, cındı, triyap qəbilin, kəş kəramətdə olan qeyrətin 1%-i, yenə bir daha deyirəm, Kamran Həsənlidə olan qeyrətin 1%-i, oğlan var, çıxmasallılı balası, Niyam Səlamidə olan qeyrətin 1%-i səndə olaydı. Televizora açmaq olmur, sizin peçatınızı AST Teleman vurub 1% yaxşılardan, artistlərdən çıxmaqdan 99% hamısı fahişəsiz. Qadınlarımız 1% çıxmaqla bu artistlər, əməkdar artistlər, xalq artistləri siz padvallarda, barlarda, saunalarda, mən nə bilim, otellərdə, mən nə bilim, toya gedirsiniz. Toya gedəndə sizə yaxşı pul verirlər qadınlar, onların evlərində xalq artisti peçatını almışsınız. Təmiz xalq artisti sizləri sizdə çox azdır, 1%-dir ki, çıxıb sözünü düşünün. Ay şərəfsiz, beqeyrət, yenə bir daha deyirəm, 2004-cü ildə arvadın Nigar Topçubaşı ilə Dilbər Topçubaşı çıxdı sənin haqqında, deyir ki, sən kişilik misiyasını yerinə yetirə bilmirsən. Sən kimsən ki, indi durub öz padelnikün, arxadan olan padelnikün, yəni nə mənada, arxa dostun, vilayət Eyvaz Abraşat söyləyirsən ki, tək kəramət böyüsü kimi şairləri yox, ona öyrədib efirə çıxardanların hamısını tutub polis bölməsinə aparmaq lazımdır. Çünki sən şərəfsiz, bu xalqın övladı deyilsən. Çünki sən beqeyrət, bu xalqın övladı deyilsən. Sən əgər şərəfsiz bu xalqın övladı olsan, bu koronavirus dövründə, bu xəstəlik dövründə çıxıb müraciət edin ki, bütün Azərbaycan xalqına 190 manadı ver İlham Əliyev. Çıxıb deməzdin ki, yəqin bunu Əli Kərimli kimlər və başqaları öyrədib, kəramət böyüksoyu efirə çıxardır. Kəramət böyüksoyu öz əqidəsi, öz yaşayış tərzi və görürük onun xalqı nə gündədir. Ağıllı, Petuşov, belə şeylər sən ne deyil Azərbaycan xalqının düzyan olanların qabağına til qoyasan. Mən səni qınamıram, efiri açırsan ki, səni kimi oğraşlar, arxası boşlar və xalqın qucağı, bəzi komersantların
qucağında, tualetdə deyimmi, saunada deyimmi, damada deyimmi, bağda deyimmi, xalq artisti alanlar yaxşılarından uzaq. Çıxı televizora açır sanki tol hükümlərinin verişində Azərbaycan xalqına öyüd, nəsiyyət, qeyrətdən, qeyrəti olmayan bu faşa xalq artistləri bir fazını çıxmaqla artistlər qeyrətdən, namusdan danışır. Səni kimi arxası boş olan xalq artistləri bir fazı çıxmaqla durub qeyrətdən, namusdan Tolkien verişində danışır. Sizin yeriniz oradadır, siz orada danışın, xalqa yol göstərə bilmərsiniz. Bir daha deyirəm, Petişok, ağıllı ol gən. Əgər ağzından nalayıq sözlər çıxdısa, əziz izləyicilər, sizlərdən qat-qat üzr istəyirəm. Sağ olun.